Bu qəsəbəyə sanki payız gəlib. Bəzi ağaclar üzərindəki meyvələrlə birgə quruyub. Digərlərinin yarpaqları isə vaxtından əvvəl saralıb. Bura Goranboyun Qazanbulaq qəsəbəsidir. Minə yaxın sakini olan qəsəbənin ən böyük problemi içməli su ilə bağlıdır. Qrafik, yəni söhbət şəbəkə suyundan gedir də, içmə suyundan gedir. 15 gündən bir, nə bilim, bəzən 20 günə çəkir, bəzən 10 günə çəkir. Yəni bu qrafikdən biz şəbəkə suyunu alırıq, içməli suyu alırıq. Ümumiyyətlə bizim təsərrüfatımız yoxdur, fermer təsərrüfatımız yoxdur. Həyətyanı sahələrdir, 3-4 sotluq həyətyanı sahələrdir. Onlar da gedib həyətlərdə çəkiliş aparsa, bütün ağaclar quruyub, yəni məhv olur. Hər il ümidlə yazda əkirik, yenə yayın ortasına çatmadan quruyurlar. Su yoxdur. Sudan söz ola bilməz. Çünki hər il olurdu da bu il kimi hələ gərginlik olmadı. İçməli suyu necə əldə edirsiniz? Nətər eləyir ki, olanda doldururuq, qab, qaşıq qalmır, vanna qalmır, vedrə qalmır. Qazanbulaq sakinləri bildirir ki, içməli su Kürəçaydan ayrılan qoldan gəlir. Qola yaxın yerdə yaşayanlar sudan öz təsərrüfatlarında suvarma məqsədi ilə istifadə edirlər. Nəticədə isə bir qədər aralda yerləşən qəsəbənin sakinləri su problemi ilə üz-üzə qalırlar. Bir həftədən çoxdur, indi bax, heç bu dəqiqə cəmaat su yanı nədir? Badaqaşqada su yoxdur. Xuardan suyu buraxmayıblar. Hal-hazırda vəziyyət çox çətindir, çünki 6 tonunu burada istənilən adamdan soruşarsınız, 15 manat alırıq. Bu 4 gündən 5 gündən biri olur, çünki az da olsa təsərrüfat mal qarası olan var, evi olanlar var. Təxminən bu qəsəbənin içməli suyunun belə deyə, mənbə ilə ayıran 6-7 kilometrdir. Həmin 6-7 min kilometrdə nə qədər torpaq sahəsi varsa onlar da imkan vermir. Amma mövcud vəziyyət çox pisdir. Mövcud vəziyyətlə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Anar Cəbraylı bildirib ki, sözü gedən qəsəbə Kürəkçayın aşağı hissəsində yerləşir və sudan istifadə edən 140 ev təsərrüfatı var. Qışda, payızda və yazda insanlar normal qaydada içməli su ilə təmin edilir. Amma hazırda çayda su demək olar ki, quruyub. Bu da su ilə təchizatda fasilələrin uzanmasına səbəb olur.